Azərbaycanın əməkdar elm xadimi, filologiya elmləri doktoru Professor Zamanov Abbas Fəttahoğlu 10 oktyabr 1911-ci ildə Naxçıvan Muxtar Respublikasının Şərur rayonunun Maxta kəndində anadan olmuşdur. Bakı Pedagoji Texnikumunu bitirmişdir. Texnikumu bitirdikdən sonra rəhbər komsomol işçisi kimi çalışmışdır. 1933-1934-cü illərdə Gənc İşçi qəzeti redaksiyasında redaktor müavini vəzifəsində çalışmışdır. Gənc İşçi qəzetindən sonra Ədəbiyyat qəzetində məsul katib, sonralar isə müdür vəzifəsində çalışmışdır. 1939-cu ildə Azərbaycan Dövlət Pedagoji İnstitutunun Dil və Ədəbiyyat Fakültəsini qiyabə bitirmiş və oraya müəllimliyə dəvət edilmişdir. 1940-1941-ci illərdə Mirzə Fətəli Axundov adına opera teatrının və filarmoniyanın direktoru olmuşdur. Bundan başqa Zamanov, Azərbaycan Dövlət Universitetinin Filologiya Fakültəsində baş müəllim, Azərbaycan Dövlət Universitetinin Azərbaycan Ədəbiyyatı Kafedrasının müdiri vəzifələrində çalışmışdır. Ədəbi fəaliyyətə 1937-ci ildə çap etdirdiyi publisist və elmi kütləvi məqalələrlə başlamışdır. Təkcə Azərbaycanda deyil, Bulqaristan, İran, Türkiyə, İraq, Avstriya və digər ölkələrdə də onun məqalələri çıxmışdır. Sabir və müasirləri adlı monoqrafiyası Təbrizdə nəşr olunmuşdur. Zamanov mətinşünaslıq sahəsində də fəaliyyət göstərmişdir. O, bir çox yazıçıların əsərlərini Rus və Azərbaycan dillərində tərtib və nəşr etdirmişdir. Zamanov 1993-cü il aprelin 1-də Bakıda vəfat etmiş və Fəxri Xiyabanda dəfn olunmuşdur.